Amerika Ermənləri Milli Komitəsi, Amerika Birləşmiş Ştatları Senatının Xarici Əməliyyatlar Alt Komitəsinə müraciət edərək, Vaşinqtonun Ermənistan və Qarabağa yardımlarını genişləndirməyə çağırıb. Axaras xəbər verir ki, Amerika Ermənləri Milli Komitəsinin Dövlət Məsələləri üzrə direktoru Tereza Yerimyan Alt Komitədə çıxış edərək, Amerika Birləşmiş Ştatlarının Ermənistanda koronavirusla mübarizədə mühüm rol oynaya biləcəyini deyib. Onun sözlərinə görə, Qarabağın minalardan təmizlənməsi üçün Amerika Birləşmiş Ştatlarının Halo Trust proqramının maliyyələşdirilməsi davam etdirilməlidir. Amerika Ermənləri Milli Komitəsinin nümayəndəsi həmçinin Amerika Birləşmiş Ştatlarının Ermənistana yardımı 90 milyon dollara yüksəltməyini istəyib. O, Amerika Birləşmiş Ştatlarının Azərbaycana 100 milyon dollar həcmində hərbi yardım etməsindən narahat olduğunu bildirib. Yerimyan Vaşinqtonun ya Bakıya yardımı dayandırması, ya da iki ölkəyə yardımları bərabərləşdirməli olduğunu söyləyib. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.